onun üstüne yapıştırırlar reklamları. O sen orada gösterebilmirsen ki bu ne derecede tarih abidedir. Bugün marağındadır ki bunlara pasportlaştırsın ve reklam izahı hakları yıksın. Hanım kimlere sərf etdiyini biz bilmirik ama bizim bildiğimiz bir şey var. Yarısı klasik, yarısı isə brend mağaza, restoran və kafelərə çevrilən tarixi binalar. Birinci mərtəbələri restoran, İHŞ və digər reklam donunu giyinən. Bu tarixi binalar getdikcə tarixə qovuşur. Bu cür binaların sayı da indi çox deyil. Vaxtı ilə Bakıda 300-dən çox tarixi bina vardısa, indi bunların sayı yarı-bayarı azalaraq 150-yə inib. Bu binaların bir çoxu çat verməklə yanaşı, tarixliyini süquta gətirib çıxarır. Brend mağazalara, bir də ki, ilə yeməkxanalara onların reklamı tərk abidələrə bərk edilib komersik abidə deyil. Mən onun əleyhinəyəm. Olmaz. Bakı Reklam İdarəsi var. Bu hamısı onların əməllərinin nəticəsidir. Başqa şey olar. Bəli, onların maddi maraqları səviyyəsində həll olunan məsələdir. Bu qarşısı alınmalıdır. Söhbət yaşı bir əsrdən artıq olan tarixi binalardan gedir. Bugün həmin binalara laqeydlik memarları da dilə gətirir. 2, 3, 4, 5 mərtəbəli tarixi bir binanın 30% artıq birinci mərtəbəsi tam şəkildə müxtəlif kommersiya reklamlarından örtülüb. Müasir reklamlarla örtülməsi binanın tarixliyinin vizual görünüşünü itirir, batırır. Yəni, bugün əlaqədar qurum ki var, açıq məkan reklamı ilə bağlı bunlara nəzarət edir. O qurum bu tarixi binaların üzərində vurulan reklamlara yer, pasport verməməlidir. Əksinə, bu qurumun bugün marağındadır ki, bunlara pasportlaşdırılsın və reklam izahı haqları yıxsın. 30 ilə yaxındır ki, memar işləyən Profesor Cahid Həsənov Avropa təcrübəsindən irəli gələrək tarixi binaların vizual görünüşünün məhvinin qarşısının alınması üçün çağırış etdi. Azərbaycan Dövlət Reklam Agentliyi tərəfindən qeyri-peşəkar yanaşma tərzi olub, reklama vergi yığımı kimi həvalı olunur. Onun marağındadır bu gün ki, 10 dənə də birinci mərtəbəli olan kommersiya obyektinin 10-unda da vursun, daha da çox vursun, daha da kvadrat metr sahəsi çox olsun, daha da çox biz illik reklam izahı haqqı yığaq. Amma lakin bu binanın, bu reklamlarının vurulması ilə örtülməsinin nəticəsində milyonlarla turistdən gələn gəlirləri biz itirdik. 100 binanın 95%-dən çox olan birinci mərtəbəsində olan kommersiya obyektinin 100%-də birinci mərtəbədə həm binanın möhkəmliyinə üzlük materiallarının dağıdılması prosesi baş alıb gedir və belə gedirsə gedəcəkdir və binanın vizual görünüşü tarixli modernləşir, itir. Görürsən bunlar tarixi binaya cavabdeh olan qurumların gözləri qarşısında baş vermirmi? Verirsə niyə buna biganə yanaşırlar? Azərbaycan Dövlət Reklam Agentliyinin direktoru Aydın İbadovun məsələyə münasibəti elə tarixi binanın fasadının korlanmasına bənzəyir. Kimlərə sərf etdiyini biz bilmirik, amma bizim bildiyimiz bir şey var. Qurumumuz tərəfindən bu halların qarşısının alınması ilə bağlı sənəd hazırlanıb, Nazirlər Kabinetində təsdiqdədir. O təsdiq edilən kimi bütün bu məsələlər, siz dediyiniz məsələlər hamısı həllini tapacaq. Görünən kəndə nə bələdçi? Görünən odur ki, tarixi binaların inciliyini dünya turistlərinə çatdırmaqdansa əksinə, onun üzərinə süni şəkildə əlavə yükləmələr qoyub binanın tarixliyini itiririk. Cəmilə Əhmədova, Müqabil Bəbirxanov, Səs TV.